Valla ömür boyu bu formu Səsini kəs. Ədavətli olduğu tanışını 38 bıçaq zərbəsi ilə qətlə yetirdi. Onun mənim cavabları, onun verdiyi suallar, onun mənim cavabları heç uyğun gəlmir. Amma ona ki, sən mənim haqqımda filan şey, filan şey demisən, hə? Fikirləri xoşuma gəlməyib, mən ona zərbə endirmişəm. Yəni çip sağ olub, amma hava tam açılmadığından hal-hazırda yeri müəyyən. Bu kamera bloku da tullanıb bura. Bəli, bəli. Xüsusi amansızlıqla qəsdən adam öldürməkdə təqsirli bilinən Elvin Məmmədovun cinayət işi. 10 neçə nəfər, bir nəfəri sən hava qoyar, sən hava qoyar. Gəlib kiminsə ailəsinə sataşar, məsələn, bir nəfər var tutaq ki, üstümə düşəndə mən qayıtdım, dedim ki, Allah mən nə eləmişəm? Yazıb orada nə o görsün, onu yaxşılıq edir. O mənim bu vaxtı yaxşısı eləmir. Yəni belə pis var. Nadir səni hörmətdən sala biləcək. Hansı hərəkət edir? Ay mən bunu yatan yerdə vurum, yox. Qaldırmışam, bir mən bunu vurdum mu, vurdum mu, tam sifətinə patladı. Mən üçün rəhmətli deyil, çünki o özü mən belə bir şey salıb ki, belə şey o hadisə baş verir. Ceyhun Həmidovun təqdimatında Kriminalda bazar günü gecə yarısında.